Pağluşlayan və Mehriban Allahın adı ilə. İlahi, sənə həmdlə sitayə başlayıram. Bir halda ki, sən öz ehsanınla başqalarını doğru yolda möhkəm saxlayırsan. Əminəm ki, güzəşt və mehribanlıqda sən bütün mehribanlardan mehribansan. Cəzalandırma məqamında bütün cəzalandıranlardan sərtssən. Böyüklükdə isə hakimlərin ən böyüyüsən. İlahi, mənə səni çağırmaq, səndən istəmək icazəsi vermisən. Ey eşidən Allah, mənim həmdsənamı eşid. Ey mərhəban Allah, istəyimi yerinə yetir. Ey bağışlayan Allah, xətalarıma göz yum. İlahi, nə qədər çətinlikləri aradan qaldırdın. Nə qədər kamlara son qoydun. Nə qədər xətalara göz yumdun. Nə qədər rəhmətler göstərdin. Bəbbələ zəncirlərini qırdın. Həm sən o, özünə yoldaş və övlad götürməyən, mülk və hakimiyyətində şəriki olmayan, acizliyindən yardımçıya ehtiyacı olmayan Allah'a məxsusdur. Sən də layiqincə ona təkbirdin bə onu uca bil. Bütün neyimətləri müqabilində bütün təriflər Allah'a məxsusdur. Həmd sənə, mülk və hakimiyyətində müxalif və düşməni əmrində qalmaqal olmayan Allah'a məxsusdur. Həmd sənə, yarattıqlarında ortağı və böyüklüyündə bənzəri olmayan Allah'a məxsusdur. Həmd sənə Məxluqat arasında əmrə aydın, tərifi aşkar, böyük şövhkəti zahir, səxavətli əli açıq, rəhmət xəzinələri əsjelmaz, əta və bəxşişinin çoxluğu yalnız səxavət və böyüklüyünü artıran Allahə məxsusdur. Həqiqətən, o izzət sahibi və çox bağışlayandır. İlahi ehtiyacımın çoxluğuna baxmayaraq ondan azını istəyirəm halbu ki mənim ona ehtiyacım çoxdur və sən əzəldən bəri ondan ehtiyatsızsən həmin az istəyim də mənim üçün çoxdur və onun təmin edilməsi sənə asandır ilahi günahımı bağışlamağın səhvimdən keçməyin zülmkarlığıma göz yummağın çirkin əməlimi örtməyin bilərək və ya bilmədən törətdiyim bir çox cinayətlər və günahlara qarşı səbirli rəftarın məni səndən layiq olmadığlarımı istəməyə təmaqlandırdı və sən rəhmətinlə mənə ruzi verdin. Qüdrətini mənə göstərdin. Razılığını mənə bildirdin ki, səni arxayin qəlblə səsliyim. Qorxub çəkinmədən rəhbət və ünsiyyətlə səndən diləyir və istəyimi Nəscam zəinən sənə dəyirəm. Hacətlərimi gec verdiyin üçün naadanlıq üzündən sənə etiraz etdim. Həqiqətdə isə hacətlərimin təxirlə qəbul olması mənim üçün daha yaxşı idi. Çünki sən işlərinin sonundan xəbərdarsan. Mən öz alçaq bəndəsinə səndən çox səbir edən heç bir kəramətli mövlə görmədim. Ey Rəbbim, Sənnə nəvət edirsən, mən isə səndən üz çəbirirəm. Sən həmişə mənim məhəbbətimi soraqlayırsan, mən isə səninlə düşməncəsinə rəftaar edirəm. Sən mərhəbənlik göstərirsən, mən isə nə adamlıqdan qəbul etmirəm. Sanki sənə minnətim var, lakin nankörlüyü və etnasızlığım məni sonsuz rəhmət Əhsan və kərəmindən məhrum etməyinə səbəb olmadı. Lütf və mərhəmətini mənə azatmadı. Beləcə, bunadan bəndənə rəhəm göstər. Lütf və mərhəmətinlə onu bağışla. Sən çox bağışlayan və kəramətlisən. Həm sənə mülkün, kainatın sahibi, aləmin gəmilərini hərəkətə gətirən, küləkləri rəmm edən, səhəri qaranlıqdan yarıb çıxaran Qiyamət gününün hakimi və aləmlərin rəbbi olan Allaha məxsusdur. Elmindən sonra helmi olan Allaha həmd olsun. Qüdrətindən sonra güzəştə olan Allaha həmd olsun. Qəzəb halında böyük səbrə olan Allaha həmd olsun. Bir haldadı ki, o istədiyi hər bir şeyə qadirdir. Həmd səna məxluqatı yaradan, ruzi verən, səhəri qaranlıqdan yarıb çıxaran və cəlal, lütf, mərhəmat və neymət sahib olan Allah-a məxsusdur. O Allah ki, nəzərlərdən uzaq olduğundan görünməzdir. Hamıya yaxın olduğundan gizli sirlərin şahididir. Böyük və ucadır. Həm də olsun o Allah ki, Onun müqabilində döyüşə qalxan olmaz, ona tay olan şərik olmaz, ona kömək edən yardımçı olmaz. O, izzəti ilə izzət sahiblərini məğlub etmiş. Böyüklər əzəməti müqabilində boyun əymiş və yenilmaz qüdrəti ilə istədiyi hər bir şeyə çatmışdır. Həm sənə çağırdığım zaman cavab verən, ona aşiq olduğum halda hər ayıb və nöqsanamı örtən Şükrünü etmədiyim halda mənə böyük naimətlər bağışlayan Allah'a məxsusdur. Mənə nə qədər qiymətli naimətlər bağışlamış, məni nə qədər qorxunç bəlalardan qorumuş və mənə nə qədər xoş hadisələr göstərmişdir. Belə isə mən də ona həm sənəyə ilə sitayiş edir və onu hər bir əyib və noksandan uzaq bilərək yad edirəm. Həm də olsun o Allah ki pərdəsi götürülməz dərgahının qapısı bağlanmaz onu çağıranı rədd etməz və ona ümid edənlər nağımid olmaz həm dolsun o Allah ki qorxanlara aman və salihlərə nicat verir zəifləri ucaldır təkəbbürlüləri xar edir və padşahları hələk edərək başqalarını onların yerində əyləşdirir həm dolsun o Allah ki Zoracların belini qırır, zalımları həlak edir. Qaçanları tutur, zalımları cəzalandırır. İmdad diləyənlərin imdadına çatır. Mötəacların yığınacağı və möminlərin dayağıdır. Həm doğsun o Allah ki, onun qorxusundan göy və sakinləri ahnaləyidiş. Yer və əhli titrəyir. Dəniz və dərininliklərində üzənlər çalxalanır. Hamd olsun o Allah'a ki bizi tauhid dininə hidayət etdi və əgər bizi hidayət etməsəydi biz ona doğru hidayət olunmazdı. Həm sənə yaradan və yaranmayan, ruzi verən və ruzi verilməyən, yedirən və yedirilməyən, diriləri öldürən, ölüləri dirildən, özü isə həmişə diri olan, xeyr və yaxşılıq öz əlindədir. Bə hər şeyə qadir olan Allah'a məxsusdur. İlahi, bəndən, peyğəmbərin, əminin, seçdiyin, həbibin, varlıqlar arasından seçib bəyəndiyin dostun, sirrini qoruyan və risalətini çatdıran Məhəmmədə salam göndər. Elə bir salam ki, bəndələrinə, peyğəmbərlərinə, elçilərinə, seçilənlərə yaratdıqlarının içərisində sənə əziz olanlara göndərdiyin salavat, bərəkət, rəhmat, mərhəmmət və salamdan çox, yaxşı, gözəl, kamil, xalis, təsirli, təmiz, paç, uca və çox böyük olsun. İlahi, möminlərin əmiri, alamlərin Rəbbinin peyğəmbərinin canişidir. Bəndən bəlin peyğəmbərinin qardaşı Barlıqların üzərində həccətin böyük nişanən və böyük xəbərin olan Əliyə salam yetir. Dünya qadınlarının xanımı, düz danışan, pak-pakizə olan Fatimə Zəhra'ya salam yetir. Rəhmet peyğəmbərin iki nəvəsi, hidayət imamı və behesht gənclərinin sərvrə olan Həsən və Hüseynə salam yetir. Müslümanların imam və rəhbərləri Əli ibn Hüseyn, Məhəmməd ibn Əli, Cəfər ibn Məhəmməd, Musa ibn Cəfər, Əli ibn Musa, Məhəmməd ibn Əli, Əli ibn Məhəmməd, Həsən ibn Əli və onun övladı, hidayət edən və hidayət olunan Mehdiyə salam yetir. Onlar sənin bəndələrinə höccətindir ətiarında əmanətdarlarındır. Onlara çoxlu və daimi olaraq salam yetir. İlahi, zamananın sahibi Hzrət Qayma, intizarı çəkilən ədalətli imamı salam yetir. Onu dərgahına yaxın olan mələklərlə əhatə et. Ruhul Quds vasitəsilə təsdiq et, ey alamların Rəbbi. İlahi, onu yer üzündə kitabına dəvətçi və dinini dirçəldən xalifən et necə ki ondan əvvəlcələri xəlifə etdin onun üçün razı olduğun dinini onun vasitəsi ilə bərpa et qorxusunu əminamanlığa çevir ki sənə ibadət etsin heç bir şeyi sənə şəric boşmasın ilahi onu əziz et onun zühuru ilə bizə izzət ver ona kömək et və bizə ona yardım çeyit ona izzətli zəfər asan uğur və iqtidar və öz tərəfindən ona qüdrət və səltənət bağışla ilahi onun vasitəsi ilə dinini və peyğəmbərin sünnəsini aşkar et belə ki varlıqların qorxusundan heç kimə haqq və həqiqətdən bir şey gizli qalmasın ilahi biz elə bir əzəmətli dövlətin arzusundayıq ki, onun sayəsində İslam və müsəlmanlar öz izzətini geri qaytarsın. Nifaq və münafıqlar zillətə düşər olsun və həmin dövlətdə bizi itaatə dəvət edənləri öz yolunda rəhbər seçəsən. Onun vasitəsi ilə dünya və axirətin böyüklüyünü bizə nəsib edəsən. İlahi bizə tanıtdığın haqqı dözməmizi artır və tanımadığımızı da tanıtdır. ilahi onun vasitəsi ilə pərakəndəliyimizi aradan qaldır, ayrılığımızı birləşdir, ixtilaflarımıza son qoy, azlığımızı çoxald. onun varlığı sayəsində zillətimizi izzətə çevir. ehtiyacımızı təmin et, onun bərəkəti ilə borcumuzu əda et. Yoxsulluğumuzu aradan qaldır. Nöqsanımızın qarşısını al. Çətinliyimizi asanlaşdır. Bizi üzü ağ et. Əsirlərimizi əsarət zəncirindən qurtar. İstəklərimizi qarşıla. Onun zuhuru ilə bağlı bizə vəd etdiyin sözü yerinə yetir. Dualarımızı qəbul et. İstəklərimizi ver. Bizi dünya və axirət arzularımıza çatdır və bizə istəyimizdən yaxşısını əta et. Ey qapısına üst tutulanların ən yaxşısı və əta edənlərin ən səxavətlisi. Onun varlığı sayəsində bizim batini ağırlığıımıza şəfa ver, ürəklərimizin hirisini söndür. Bütün ixtilaflara baxmayaraq, onun bərəkətiylə bizi haqqə hidayət et. Şübhəsiz, sən istədiyini doğru yola hidayət edənsən. Onun zuhuru ilə bizi düşmənlərinə və düşmənlərimizə qalib et. Ey Haqq Allah, kərəminlə dualarımızı qəbul et. İlahi, əziz peyğəmbərlə ayrılıqdan, ona və əhl-i beytinə sənin salamın olsun. Mövlamızın qeybindən düşmənin çoxluğu və sayımızın azlığından bizə üst tutmuş üzücü fitnələrdən, dövrümüzün şəraitinin bizim ziddimizə çiyin-çiyinə dayanmasını sənə şayətdir ki, belə isə Muhammed və onun ehli beytinə salam yetir. Öz tərəfindən olan təcili bir zəfərlə çətinlikləri aradan qaldırmaqla, izzətli yardımınla, aşkar etdiyin haqq səltənətlə bizi əhatə edən geniş rəhmətinlə və bizə geyindirdiyin sağlamlıq libası ilə bizim imdadımıza yet. Öz rəhmətinin haqqına Ey rahimlilerin en rahimlisi